Salam əziz izləyicilərimiz, hər birinizi salamlayıram. Hal-hazırda Şəhid Analarına Yardım Fondu kanalını izləyirsiniz. Şəhid Analarına Yardım Fondu kanalının karvanı hazırda Göyçay rayonunun Şəkər kəndindədir. Seyid Əhməd babamızın təşəbbüsü ilə gəlmişik. Şəhid Elnur Məhərrəmov qardaşımızın evini tikirik. Bax, bu çətin şəraitdə yaşayan, belə bir vəziyyətdə yaşayan bir ailəyə bu ev hava su kimi lazımdır. Ona görə də bütün bizi izləyən izləyicilərimizə kart hesablarımızı təqdim eləyəcəyik. Birazdan görərsiniz. Hər kəs kart hesablarımızdan dəstək ola bilər, kömək ola bilər. Allah sizin kimi dəyərli xalqımızı var eləsin. Şəhid Analarına Yardım Fondu kanalı hər zaman evi olmayan, kirayə şəraitində yaşayan şəhid ailələrinin yanında olub. Hal-hazırda xeyriyyəçi qardaşlarımız və xalqımızın birliyi ilə Göyçay rayonunun Şəkər kəndində bax bu vəziyyətdə yaşayan şəhid ailəsi üçün evimizin tikinti işlərini aparırıq. Birazdan izləyəcəksiniz görülən çəkilişlərimizdə işlərimizin hamısını sizlərə göstərəcəm inşallah. Şəhid Analarına Yardım Fondu kanalına hər kəs abunə olsun. Bildirişləri aktiv etməyi unutmayın. Hər kəs öz köməyini, öz dəstəyini göstərsin. Hal-hazırda ekranda Kapital bank kartımızı görürsünüz. Şəhid anası, Şəhid Vahid Qurbanov qardaşımızın anası, Şəhid Analarına Yardım Fondu kanalının Azərbaycanda hüquqi rəhbərinin adına məxsus kartımızdır. Hal-hazırda xaricdən dəstək olmaq istəyən izləyicilərimiz üçün isə Sberbank Rusiya kartımız ekranda sizlərə göstərilir. Buyurub, Sberbank Rusiya kartımıza dəstək ola bilərsiniz. Qırağda, xaricdə yaşayan həmyerlilərimiz. Allah hər birinizi var eləsin. Buyurun, videomuzu zəhmət olmasa indi sona qədər izləyin. Salam dəyərli dostlarımız, dəyərli izləyicilərimiz, hamınızı salamlayıram, hər birinizi xoş gördük. Şəhid Analarına Yardım Fondu kanalını izləyirsiniz, dəyərli dostlarımız. Şəhid Analarına Yardım Fondu kanalı, Rusiyada yaşayan xeyirxah qardaşlarımız tərəfindən bu fond yaradılıb və xalqımızın köməyi ilə, xalqımızın birliyi ilə Azərbaycanda evi olmayan, kirayə şəraitində yaşayan, şəraiti, belə deyim də, yaxşı olmayan ailələrə kanalımız xalqımızın birliyi ilə tam təmənnasız evlər tikilir. İndi gəlmişik Göyçay rayonunun Şəkər kəndində. Şəhid Elnur Məhərrəmov qardaşımızın evini tikirik. Mən buradan bizi izləyən bütün tamaşaçılarımıza, izləyicilərimizə üzümü tuturam. Və onlardan xahiş edirəm ki, hamısı dəstək olsun, kömək olsun. Buradan mən bütün izləyicilərin hamısını maddi, mənəvi dəstəyə çağırıram. Dəyərli dostlarımız, aziz Azərbaycan xalqı. Hamızdan artıq dərəcədə xahiş edirəm kanalımıza abunə olmayan şəxslər kanalımıza abunə olsunlar. Və hamımızdan artıq dərəcədə bir xahişim var. Adama çox demirəm, bir nəfər dost tanışımızı gətirək kanalımıza abunə olsunlar. Xahiş edirəm artıq dərəcədə. Bir dənə də xahişim odur ki, sizlərdən videoya baxa-baxa, siz bu çəkilişlərə baxa-baxa, sizin qarşınıza reklamlar çıxacaq. O reklamları keçməyin. O reklamları qoyun axıra kimi geçsin, qutarsın, yenə çəkiliş qaldığı yerdən davam edəcək. Yəni o reklamlara sizin baxmanız bizim kanalımıza bir dəstəkdir, bir köməkdir. Onun özü bizə böyük bir dəstək deməkdir. Abunə sayımızı birləşə qaldıraq, abunə sayımızı çox eləyək. İzləyici nə qədər çox olsa, siz ətrafdan bizi izləyənlər çox olar. Bizi nə qədər də çox adam izləsə, o deməkdir ki, məsələn, 100 nəfər izləyirsə, onun bir bəlkə 5-i, 6-sı kömək olar bizə. Yəni, o 5 nəfər, 6 nəfərlərin köməkliyi ilə də yəni, bir ev yox, 2 ev dikərik. Bir şəhid ailəsinin yox, 2 şəhid ailəsinin rahat şəraitdə keçirə bilərik. Yəni, bu hamımızın əlində olan bir şey. Onca hamımızdan artıq dərəcədə xahiş edirəm. Kanalımıza abunə olun. Çəkilişimizi sona qədər izləyin zəhmət olmasa. Qarşınıza çıxan reklamları da keçməyin, bayaq xatırlatdım. Sona qədər çəkilişimizi izləyin. İnşallah bu günləri bir-birindən maraqlı bir dəqiqələrin şahidi olası sizin inşallah. Salam dəyərli dostlarımız, hər birinizi salamlayıram. Bugün də Şəhid Analarına Yardım Fondu kanalında işimizə başlamışıq. Evimizdə hörgü işlərimiz davam edir. Sağ olsun bir nəfər kömək gəlibdir. Allah canına sağ eləsin hamısını. Bütün dəstək olan hər kəsə mən təşəkkürümü bildirirəm. Allah hamınızı var eləsin. Allah işləyən ustalarımızın dəllərin qollarını var eləsin. Sağ olsunlar ki, bu günləri şəhid qardaşımızın evində işin dayanmağına icazə vermirlər, işləyirlər. Artıq gördüyünüz kimi pəncərə yerlərimiz qoyulubdur. Ustalarımız evin otaqlarının bütün pəncərə yerini demək olar ki, qoyubdular və hazırda hörgü işimiz qaldığı yerindən davam edir. Ustalarımız da həmçinin öz işindədirlər. Allah hamısının köməyində olsun. Allah əziyyət çəkənlərin canı sağ eləsin. Bütün usta qardaşlarımızın dəlləri, qolları var olsun inşallah. Yorulmayasın qaqa. Allah köməyində dursun.
Ve maşallah o koyulan uğullar tamamlandı, hörüldü, kurtardı. İndi Allah koysa bundan sonra nətər eləyəsiz? Qabağı qaldırasız, eləmə. Təzdənə köş qaldırasız, ha? Allah görməyə. İndən sonra o küncü neçədən əsin qaldırmaq olur bir dəfə Musta? Məncə amma heylə çox da qalmayıb. İndən sonra yəqin ki 2, 4, 6, 7, 8 kubik qalxıb. Bu hörgü işimiz bir dənə qutarsa ən çətin iş bu, vaxt aparan hörgü işimiz. Allah qoysa azalıb. Hörgü işindən qutarsaq qalır bir dənə krişa. İndi krişanı da bağlayarıq Allah qoysa. Sağ olsun qardaşlar, hamısı kömək edirlər, əziyyət çəkirlər. Hər birinə təşəkkür edirik. Allah canından sağ eləsin. Buradan Gədəbəyli Elvin qardaşımızın anasına təşəkkür edirik. Daimi izləyicimiz həmişə bizə dəstək olur. Allah canından sağ eləsin hamısının. Bütün dəstək olan izləyicilərimiz var olsunlar. Asif qardaşımızın Allah köməyində dursun. Həmişə dəstəkdir, həmişə köməyini göstərir, həmişə kömək olur. Sağ ol Ziyay, oğlum ya sana Allah həlini qolunu varlasın, açsın. Allah sənin köməyində dursun. Bizim izləyicilərimizdən kömək gəliyir. Şükür Allah, yavaş yavaş, ha, baxış yaxşıdır. Kömək də Allah kərimdə, yavaş yavaş eləyirlər, Allah canlarını sağ eləsin hamısı. O keçən dəfə ki, qardaşlara demək istəyəm ki, izləyiciyə. Bilmirəm, ustadır, yoxsa izləyicidir. O qardaşa demək istəyirəm ki, onu ortadan hördüm, qıraqdan hördüm, fərqi yoxdur. Sadəcə 6 möhkəm var. Ha, troll qardaşıydı, ha, sualı verən. Qardaşa, indi heç bir fərqi yoxdur. Həm də praraq mənə nə deyir, onu eləyirəm. Allah razı olsun. Əsas oldu təməli möhkəm olsun, xeyir xalq işdir, xeyir işdir, şəhid ailəsi üçün tikilir. Allah xeyir versin. Düz deyə bu işdə nöqsan axtarmağa ehtiyac yoxdur. Əsas oldu işimiz getsin, əsas oldu ki, yəni belə vəziyyətlərdə iş gedir onsuz da. Nəsə belə bir problem də yaratmır. Allah köməyin olsun. Mənə bir dənə kubik ver, mən daha düşə bilmirəm o işə. Nə olur, bura bunu qoyum, keçim o işə. Qardaş, köməyə gəl. Allah canını sağ eləsin. Sənan qardaşımızın Allah köməyi olsun. Ərəb kəndindən gəlmişsən qardaş? Allah var eləsin. Ramin qardaşımız bəlkə tanıyarsan, Rusiyada olan. Ərəb kəndindən də sizin kətdə. Hər gün zəhvur, indi yəqin bir gün zəhvur olacaq. Sağ olsun, o da. O, sizin kəndin ustaları bu evin tikilməyində böyük əziyyət çəkdilər. Allah hamısının canını sağ eləsin. Ustalla qoysa hörgüdən sonra tökəcəyik ya plovkanı yoxsa? Hə, qutaraq hörgünü çətin iş budur. Ondan sonra olan beton tökəcəyik. O da məncə bir gün heç çəkməz. Belə, dəyərli dostlar, sabahda şəhid evimiz qardaşımızın qəlb mərasimidir. İndi birazdan mağarzat da qurulacaq. Gələn qonaqlardan da kanalımıza abunə eləyəcəm. Kanalımızın abunə sayını biraz artırmalıyıq. Hamınızdan xahiş edirəm ki, kanalımıza abunə olun, dəstək olun, köməyinizi göstərin. Allah hamınızı var eləsin. Allah hamınızdan razı olsun inşallah. Hamının köməyi, dəstəyi lazımdır. Hamınızın o köməyinizə ehtiyac duyuruq. Kömək olaq, dəstək olaq, əl-ələ verək. Kanalımızı qaldıraq, kanalımızı irəli aparmaq lazımdır. Arxa tərəfdən, bax, o şəhid otağımızın pəncərəsidir, görürsünüz. Bax, bu evin çertiyocu mənə həm Gəncədə tikilən evimizi, həm də şəhid Elmir qardaşımızın evini xatırladır. Yəni, pəncərə evin arxaya baxan hissəsindən, yəni arxaya yox, arxa daha doğrusu bu tərəfdir. Evin bağa baxan tərəf hissəsindəndir, eynən
İlham Əmigildə də evin şəhid otağının pəncərəsi bax belə baxırdı, üzü bu tərəfə. Yenə o digər bir otağımız spalni otağımızdır. Bax buranın da pəncərəsi ilə o tərəfə baxır. Bu çərtiyojda biraz fərqliliyimiz ondadır ki, evə girən kimi sağ və sol hissədədir hamam tualet hissəsi. Hamam tualet Gəncədəki kimi, Gəncədə tikdiyimiz evimiz kimi girən kimi soldandır. Yəni bu çərtiyoj o biri çərtiyojlardan sadəcə otaq yerlərinə görə fərqlənir. Yəni qalan eyni çərtiyojdur, eyni belə deyim ki, formadır. Koridor, şəhid otağı, spalni otağı, hamam tualet, mətbəx. Biraz burada çərtiyojumuzda otaqlarımızın yeri fərqlidir, sağ olsun. Bütün tikilən evlərimizin çərtiyojunun hamısını Pənah qardaşımız verir. Allah köməyi olsun, Allah canını sağ eləsin. Təşəkkürümüzü bildiririk Pənah qardaşa və bizim bura gəlməyimizdə ən böyük səbəbkar olan Seyid Əhməd babaya təşəkkür edirik. Allah canını sağ eləsin, Allah köməyi olsun. Dünən də Seyid Əhməd babamız 43-ün dediyi həmin o heyvanı göndəribdi. Allah canını sağ eləsin. Allah şəhid qardaşımızın da verilən ehsanların qəbul etsin. Bax buradan o qardaşımız sual vermişdi. Ondan çövdən demişdim, içərdən deməmişdim. Qoy içərdən elə göstərə-göstərə deməyimin öz yeri var. Demişdi evin bax bu hissəsinə tərəfə iki pəncərə qoyun. Bax qardaş, bir pəncərəmiz mətbəxə düşdüyü üçün qoyduq sən deyən kimi. Bax belə üzü qarşı tərəfə düşüb. Amma burada üzə hamam tualet olduğuna görə üzə qabaq tərəfə ümumiyyətcə pəncərə qoyulmur. Ustamın fartuşkasını hansı tərəfə qoymaq fikrim var? Pəncərənin böyrünə. Hə. Ya bax üzü. Heç nə, ya onu qabaqdan da qoymaq olar, oradan da. Heç nə, onu məsləhət eləyərik. Görə hardan desələr qoyarıq. Paltım tutardı, usta burada hamam tualetdə şeyə nə qoyurlar? Yuxarı hissəsinə. Lambedan vuran da var. Asma tava. Dəyərli izləyicilərimiz, 2 dənə boşqanımız çatmırdı, getdi 2 dənə boşqanı sağ olsun yenə həmin qardaş verdi, dedi işlədir qutaranda gətirib verərsiz, Allah canını sağ eləsin, Allah razı olsun. Üstə ayaq altı qurasan ondan. Elə dedik ki, əyri üzü olmasın da, ayaq altı quranda.
elin kolun var olsun. Böyle çekilişimizde öz yerinden kaldığı yerden devam edilir. Allah bütün şehitlerimize rahmet eylesin. Mekanlar cennet olsun. Allah ailelerine sabır versin. Dözüm versin. Salam versin. Ne sersin? Ne var ne? Razı olsun. Palçığın hazır oldu dersin. Bəli, dəyərli izləyicilərimiz, çəkilişimiz qaldığı yerdən davam edir. Görsünüz, evimizdə artıq yavaş-yavaş maşallah olsun örülür. Artıq evimizin ümumi bir belə görünüşünü mən hər gün sizlərə çəkilişimizdə göstərirəm. Və bir günləri bunu da xatırladım ki, Allah qoysa bir gün Gəncədə Elnur usta ilə danışmışıq. Bax, bu biz bilirsiniz, hər tərəfdə harada ev tikmişiksə, qapı pəncərənin üstünə beton piltə qoyulubdur. Yəni, aplovka tökülməyi biraz vaxt aparır. Aplovka töküləndə orada demək olar ki, gözləmək lazımdır bir neçə gün ki, o qurusun. Bizim də işimiz dayanmamağına görə bir gün də bizim üçün böyük gündür. O beton piltədən danışdıq, hesablatdıq. İnşallah bu günləri həmin o beton piltələrimiz gələcək Allah qoysa. Elnur usta ilə danışdıq. Dedi ki, bu günləri gətirəcəm. Görək sabahları ustamız yenə çox olacaq. Yenə çoxlu ustalarımız olacaq evimizdə. Sürətli işimiz gedəcək. Bir an belə, bir dəqiqə belə işimiz dayanmır. Hava şəraiti biraz yağışlıdır. Hava şəraiti biraz yağış yağır, amma yenə də işimizə qaldığımız yerdən davam edirik. Görək indi yəqin ki, axşama kimi gəlib Gəncədən çatacaq beton piltələrimiz. Onu da indidən gətirib həyətə yığmağımız yaxşıdır ki, yəni sabahları ücə, yəni bir uzağı 2-3 kubikdən sonra demək olar ki, evimiz pəncərənin üstücə bağlanmalıdır ki, yenə hörülsün. Ona görə bizə nə lazım olacaq? Həmin o beton piltələr. Biz də ona görə indidən bu axşam gətirib bura həyətimizə qoyacaq ki, Allah qoysa, sabahları ücə iş dayanmasın, abratını həmin o beton piltələri qoyub örgümüzü aparaq. Allah qoysa, çox gözəl, möhtəşəm bir çertiyocdur. Evimiz tikilib hazır olacaq Allahın izni ilə. Gözəl çəkilişlər gedir gün ərzində, maraqlı çəkilişlər gedir. İzləyicilərimizdən yenə də artıq dərəcədə xahiş edirəm ki, kanalımıza abunə gətirsinlər, kanalımıza izləyici gətirsinlər, adama çox demirəm, bir nəfər, iki nəfər, kimin gücü nəyə çatırsa, mənəvi dəstəyimizi ən azından belə göstərək. Hamı öz qohumunu, öz dostluğunu, öz tanışını gətirsə, inanın ki, tez bir vaxtda müəyyən bir abunə sayını yığmaq mümkün olar. Abunə sayımız biraz qalxar. Bu, xalqımızın, millətimizin fədakarlığıdır. Şəhidlərimizin yolunda elədiyimiz fədakarlıqlarımızdır. Ona görə mən xahiş edirəm hamıdan ki, kanalımızda abunə sayımızı artırmaq üçün hamı abunəçi gətirsin. Hamı kömək olsun, hamı. Adama bir abunə belə böyük şeydir. Bax, bu günlər iki nəfər gəlib, ikisini də abunə eləmişəm. Bildirişləri də açmışam. Onlar da demək olar, gündəlik bizim çəkilişlərimizə baxacaq. Bizə hər video qoyanda onların hamısına bildiriş gedəcək. Yəni, ona görə xahişim odur ki, hamınızdan, hamınız dəstək olun, hamınız kömək olun, hamınız paylaşın. Qoyun, hamı görsün, hamı bilsin ki, bax, burada Seyid Əhməd babanın təşəbbüsü ilə gəlmişik Göyçay rayonunun Şəkər kəndində evimiz tikilir Şəhid Elnur qardaşımızın ailəsi üçün. Hamı da öz köməyini, öz dəstəyini göstərsin, xahiş edirəm hamıdan. Artıq dərəcədə xahiş edirəm ki, hamı öz dəstəyini bizə göstərsin bu yolda, bizim yanımızda olsunlar. Bizi tək qoymayın, əziz xalqım, dəyərli xalqım. Biz həmişə şəhid ailələrinin yanındayıq. Siz də, biz də, hamımız bu Azərbaycan torpağının vətəndaşıyıq, Azərbaycan dövlətinin vətəndaşıyıq. Ona görə hamımız kömək olaq, hamımız dəstək olaq ki,
tez bir vaxta geçsin işimiz. Tez qutaraq, tez yekunlaşaq ki, növbəti bir şəhid ailəsinə daha yardım eləyək. İnşallah yenə çəkilişimiz maraqlı, həmişəki kimi ürəyinizi açan, həmişəki kimi uzun bir çəkiliş inşallah yenə bir günlər çəkəcəm. Allah özü möhlət versin, yağış yağmasın, işimiz geçsin. Hər çəkilişimiz yaxşı öz qaydasında olacaq inşallah. Allah bütün səbəbkarlarımızın hamısının canı sağ eləsin. Allah Çingiz əmimizin bağlı qapılarını açsın. Tez bir zamanda Çingiz əmin azadlıqda görək. Ustalarımız canla başla işləyirlər. Allah əllərin qolların var eləsin. Allah köməklərində dursun. Sabahda şəhidimizin 40-dır. İndi bura gələn qardaşlardan da xahiş eləyəcəm kanalımıza abunə olsunlar. Yəni abunə sayımızı yenə artırmaq üçün əlimizdən nə gəlirsə onu eləyəcəyik inşallah. Siz də öz köməyinizi, öz dəstəyinizi bizə abunəçi gətirməklə köməklik eləyin. Maddi gücü çatanlar maddi kömək eləyin. Kəndə yaxın insanlar fiziki köməkliyin göstərsinlər. Allah hamınızı var eləsin. Allah hamınızdan razı olsun inşallah. Dəyərli dostlarımız, görürsünüz evimizin həyətə baxan hissəsidir. Bax, bura arxa tərəf. Bax, buradan da evin içinə girmək üçün yer qoymuşduq. Evimizin içində də işlərimiz öz axarında davam edir. Çəkilişimiz həmişəki kimi öz qaydasında inşallah seyr edəcəksiniz, görəcəksiniz Allahın izni ilə bir gün görülən işlərimizi. YouTube-da Şəhid Analarına Yardım Fondu kanalında inşallah bu günləri baxıb izləyəsiniz bu maraqlı görüntümüzü inşallah. Yandırarsan elmir onu. Qaz turpasına ziyan eləməz. Aş yox, turba yaxın deyə çin amma qalın turbadır partlatmaz. Ona 250 min dərəcə Selsiyə lazım, içərsən partlat. Yox, yandırasdır. Geri de o kötüyü de yumalıya kapıraq yolun o yüzden. Olsun dur batı şu başa al. O traktör düz diyen de kaldı ya. Post kalacak hatta kır onu. Belə dəyərli dostlarımız, Allah bütün əziyyət çəkənlərin hamısının köməyində dursun. Allah bütün zəhmət olanların hamısının köməyində dursun. Hamısına təşəkkür edirik.
Hamısına minnətdarıq. Bütün əziyyət çəkənlər Allah hamısını qorusun. Sağ olsun bu qardaşımız da gəlibdi. O da köməyiniz dəstəyin. Dostlar ustalarımızın yanında gəlibdi. Bugün Ərəb kəndindən gələn qardaşın yanında gəlir. Allah səbir versin. Allah dözüm versin. Allah Allah razı olsun. Allah köməkçi olsun. Allah şəhidimizin məqamımızı eləsin. Amin Allah. Amin. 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 Yorulmayaq, sağ ol. Allah canınızı sağ eləsin. Allah rəhmət eləsin. Allah qəbul eləsin. Amin Allah. Allah əziyyətinizi əvəzin versin. Siz də şəhidin qohumusunuz yoxsa? Yox, kəndim pul verəyəm. Özüm evə gəl. Allah razı olsun. Nömrə aldırıb. Şeyirəm ki biraz. Nəsə daha gücüm çatan budur. Allah razı olsun. Allah əvəzin versin. Təşəkkür edirəm. Sağ ol. Görürsünüz, sabah üçün hazırlıq gedir şəhid qardaşımızın qırh mərasiminə. Görürsünüz ki, hazırlıq edirlər. Sağ olsun, belə kəndimizin poveri də burada. O da öz gücü çatandan, öz köməyi çatandan. Hamı öz köməyini göstərir şəhidimizin qapısında, şəhidimizin həyətində. Belə şeylərdən arada çəkirəm ki, çəkilişimizdə biraz fərqliliyi olsun, biraz yeniliyi olsun, yorulmayasınız. Baxan da. Allah kömək olsun. Bax, belə bir şəraitdə, belə bir vəziyyətdə yaşayır bu şəhidimizin ailəsi hal-hazırda. Görürsünüz ki, həqiqətən də yəni remontluq bir halı yoxdur bu evin. Ona görə də kanalımız tərəfindən demək olar ki, dərhal başlanıldı yenidən qurma işlərinə. Baxın, evin bu bir vəziyyəti, qapının fənarkadan olmağı, bax, belə bir şərait, belə bir vəziyyət. Bax, burada da yeri görürsünüz. Yer də bax belə. Yəni, yağışlı hava şəraitində heç cür əl vermir belə bir şəraitdə yaşamaq. Ona görə də ancaq və ancaq lazımdır ki, Şəhid analarına yardım fondu kanalda bu addımı attı. Şəhidimizin evini tikirik. İnşallah Allahın izni ilə tez bir zamanda yekunlaşdırarıq. İnşallah tez bir vaxta tamam qutararıq. Evimizi təhvil verərik inşallah tezliklə. Gedək görək ustalarımız nə qarır. Gedək görək ustalarımız nə işlə məşğuldur. Sağ olsun, bu qonşu da ki, hava gəldi, o da buradadır. Lazım olanda kömək əldatır, özü də gündəlik burada olur. Allahım üçün canı sağ eləsin. Salam mələküm, ayam. Yətərsən. Allah köməyini olsun. Sağ ol, Allah sənə köməyini olsun. Şükür Allah. Günə şükür. Düzlüyünə düzdür axı. Elə ərliyi yoxdur. Düz. Düzdür, ərliyi yoxdur. Bəlkə santı söhbət, onda Urbin qoyur da. Urbin oradan nizamlayırız. Allah sən var ilə. Allah razı olsun. Belə dəyərli dostlar, görürsünüz, çəkilişimiz davam edir, işimiz gedir yavaş-yavaş. Allah qoysa hər şey yaxşı olacaq, Allah böyükdür, Allah kərimdir. Hamı kömək olsun, hamı dəstək olsun. Hamının birliyi ilə, hamının köməyi ilə inşallah
Bax bu evimizi tikib şəhidin ailəsini yığacağıq bura. Allah qoysa, Allah hamınızdan razı olsun. Allah hamınızı var eləsin. Allah onu çekme. Mala otelde değil orada baktım o değil. Maşallah olsun, palçık qəşəng tutulur. Palçık qəşəng tutulur. Semek de yaxşı semekdir ya. Hazır. Verim ha palçığı. Yok yok. Ne oldu Eda? Niye o? Ben kılın teymeye bana kaldı. Niye ben daha kuruya uçacağım ben palçık karşıcıma burada. Vanna var orada, töcek vannanın içinde. Haydi geldi. Haydi geldi. Bu da çöle burnunda. Ha palçığı oldu işte misin Tayfun? Haydi tane diyorsun. Haydi tane diyorsun. Haydi tane diyorsun. Haydi tane diyorsun. Haydi usta yanında vanna yoktu. Ne? Vanna. Gel direk palçığı tökey oraya. Aksakal deyir palçık tutmuşam. Kami. Düğün nasıl sen palçığı da kup kuru palçık gözüm sen. Ağlım boş verici sen onu darıkma. Hadi her sen. Nasıl bu? Sağ olun. Nasıl bu? Yaradırsan mı? Şükür Allah'a. Sen Allah ben de kipriğini öpürüm onu. Geç evet o. O canım yanınıza da açtı. Canım yanınızdan çektim sizi. Ay maşallah şey. Ayak altı kurulursa yaxşı gedəcək. Görürsün Allah koysa bir kisada beton filtremiz de gəlir. Beton filtremiz. Ona kim olmaz tək pəncərə qırağını qaldırıb üstünə qulağını. Apar apar. Aşaqam maşallah qəşək qarışdırırsan. Gör baba palçığı ne terdi? Baba palçığı bal. Sen can gör ne terdi? Yok, hakikaten kaşak katmışsın. Allah. Çölde de görsüz kardeşlerimiz yandırırlar, temizlik işi görürler hayatta. Allah hamısını canını sağ eləsin. Allah razı olsun. Sağ olun kardeş, Allah sizden de razı olsun, Allah var eləsin. Bütün dəstək olan Azərbaycan xalqının qarşısında baş əyir. Allah razı olsun, Allah başınızı ucu eləsin demiş, varım. Azca salyarkada töksək yanarı. Dəyərli dostlar, akşam tərəfi də Allah qoysa sement gətirəcəyik, görsə sementimiz azalıbdır. Görək Allah qoysa akşam tərəfi sementimizi gətirəcəyik inşallah.
Usta neçə kubikdən sonra pəncərə başı qoyulacaq? 5 dənəsi 1 metrə, yerdə qalır 3 dənəsi. 8. Pəncərənin açdığından sonra hündürlüyünü nə qoymusan pəncərənin? Pəncərənin hündürlüyünü nə qoydun? 1.60. 1.60 hündürlüyüdürsə kubikin 1.20 santı da ölündürlük. 3 dənəsi 1 metr. 3 dənəsindən sonra 1.60'ım da eləyir. 8 dənə. 8 dənə kubik hündürlüyünü. 8 dənə də ucu başı bağlanır. 3 dənə. 3 dənə. Pəncərə başından 3 dənə, qapı başından. Arsa təxmin elə heylə razmer çıxır da nə? O razmer çıxır təxmin. 2 təmiz qoyun 2 keçir oca. 3 metr tərtəmiz. Təmiz 3 metr. Mən bilən heylə də. Elə olacaq. 3 metr. İndi o axırda bilinəcək də santı söhbəti olur o. Asfaltoraq yığmaq olur da. Hə, indi o alçıpana görə dəqiq bilinmir. Ya 2.90 ya 3 metr belə çıxır. İndi onu Allah qoysa vaxtı çatanda bilinəcək. Həm havalanması yaxşı olur. İçəridə yaxşı havalanma yaxşı olur. Həm də ki yayda istiliyi baxmır da ki. Ay sağ ol, hə. Mən öyrəndim 3 metrdə hündürlüyü. Ha, 3 metr pal, şeydən poldan patoloqa. Poldan nə bilək patoloqa 3 metrə. 3 metr, hə. Qəşəng havalanması həm də ki yayda səpsərmir. Ha, 3 metr elədi. Nüş olsun, nüş olsun, nüş eləyin. Balaca hədə şey olur. Yağış yağmamağına. Hə, hə. Kepka. Çoxdan patrulya ora yansın. Dədə, get deyə oradan. Semək kağızlar var. Deyə oradan. Get turlusuna qoy tez yansın. Bəri tərəf elə biraz, aşağı. Bunlardan qoy yansın.
Ne çıxır? Çömek yok. Çömek yoksa ben başlayarım şartlıdan. Hörce şimdi bilirsiniz. Çömeğimiz var da. Ay usta, hörcü ustası bayağıdan deyil ha, böğründə. Malanı versin. Deyir malanı versin, başlayayım ben de bu tarafdan kömeliyim hörüm. Mala yoktur. Mala var. Gelsin ben kömeliyim onu. Gel hörüm. Kömek deyir, nə hörsək işdən gelir. Fərqi yoxdur. Oxşuyur, elə mən də bayağı istəyirəm soracağım. Şəhidin özün oxşuyur. Burada qalır yoxsa? İsmail'dan. İsmail'da? Ucud gələn belə tez bura İsmail olur. İsmail'in harasında? Şəhərin özündə. Qaqa, malanız var. Var, var. Deyə, aqsaqqala da bir mala verin. Nə fərqi? Gələk, ondan da bir kaz yox təzləni burası. O da ki, 6 dənə. Belə örmək olmaz bəs. Nə fərqi? Bu usta buradan sən tərəfə, sən də oradan. Ortada birləşmək. İki tərəfli geçsin də. Şəmsən olamıyor. Kişsən de, qoy düşə çay ki. Çaydan sonra. Sən o tərəfə. Balçı verin, balçı verin. Ben işten gidiyordum. İşten gelir. Elbette ki Allah sana sağlasın. Ne kadar ki hava yaxşı keçdi. Havadan istifadə etmək lazım. Ver əmək palçı. Biraz zaman da bizim 5 yaşı gelmiş diyordu ki bu sürdü. Burada da. Çöktü de bir gün desin gelmiş diyor tüm yerine. Sabah çok adam yaradı ya. Sabah görür ha. Ne kadar çok olsa o kadar yakıştı. Yok 5 yaşı vakti yaradı var. Deyir bak barını hördürüp kurtararız. Suvaq ustamız gelse ile suvağı da başladılar sabahtan. Adam az onda gelir. Hörcüdü, qəşək hörcü getsə, usta yaxşı olsa. Sənin sözün olmasın. 3 günə hörcüşün tamam qutarıb suvağa başlamaq olar. Ondan sonra içərinin elektrik işini də aparmaq olar. Krişanı yuxarıdan apar. Hər tərəfdən iş gedər də nə? Deyə hamamına plovkası tökülər. 4-5 iş birdən gedər onda. İnşallah olar. Allah qoysa. Çətini bu daş işindən qutaraq. Ağır iş. Amma 18 günə də az iş görülmür. 18 günə baxanda çox iş görülür. Demək olar ki, ora barı o tərəf suvağı vurulub qarır. Suvağı da vurulub hələ barının bir üzü. Yox, suvağı işimiz Allah qoysa yaxşı gedəcək. Keçən dəfəki qardaşlar deyib siz qutarın hörcünü 3 günlük işdir. Deyir, gəl vurub çıxacaq bütün. Qurup alındı iş deyirlər. Yaxşı da vururlar. Dəstək olan qardaşlar var. Allah mısın canı sağ eləsin. Allah köməklərində dursun hamısın. Gel gel gelmiş.
O belə ustaların iki tərəfli işləməyi yaxşı oldu. Həm oradan hörgü gedir, həm bu yüzdən. Bəli, dəyərli dostlar. Şəhid qardaşımızın sabah 44 siz prokat mağarda gəlibdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mağar quran qardaşlarımızın da Allah əllərin qolların var eləsin. Allah hamısının köməyində dursun. Burada görürsüz analarımız da şəhid qardaşımızın ehsanını sabah üçün hazırlayırlar. Allah bax bu bütün verilən insanların hamısını qəbul eləsin. Allah əziyyət çəkənlərin hamısının köməyində dursun. Allah əziyyətlərini yerdə qoymasın. Yorum yazsa analar. Allah köməyiniz olsun. Allahımızı var eləsin. Əziyyət çəksiniz. Allah əziyyətinizi yerdə qoymasın. Borcumuz, borcumuz. Ana, ne tarz? Yaxşı oldu. Allah rəhmət etsin, Allah qəbulləsin. Amin, Allah sizi var eləsin. Sağ olsun, hala da əvvəl gündən buradadır. Onu görürəm hər gün, Allah canını sağ eləsin, Allah razı olsun. Siz də Göksaydə qalırsınız, yoxsa? Yox, mən çəkdiyimi Alpoddan. Alpoddan, hə. Allah kömək olsun. Nərbələmin bibisi, hə. Siz də deyəsən bacarsınız bu birini, hə? Yoxsa? İkiniz birisi, hə? Allah əlləriniz, qollarınızı var eləsin. Allah şəhidimizə rəhmət eləsin, qəbrinin oradan da olsun. Atasın, anasın, Allah səbir versin. Amin, amin, amin. Allah bütün şəhidlərə rəhmət eləsin. Məkanlara cənnət olsun. Allah qazınla gəlirlər. Qazını nə gətirir? O evin beton filtələrini gətirir. Hə, qapının üstünə. Hə, Gəncədən gətirir. Çıxıb gəlir. Gəncədən? Hə, Gəncədən gələcək. Orada hazır töküb satırlar da elə. Qaçsan, elə sən. Hə, orada elə bil ki, evin üstünə aplovka töküləndə o 2 gün gözləyəsən, gərək quruya. Elə ondan sonra o yaxşıdır. Müş olsun, müş olsun. Müş olsun.
Allah çay, ilman da seçersin bir tane. Koyma sen mesela. Yanında da kendimiz var bu stolumuz var. Allah sana razı olsun. Bura ince hamam tuvalet var olacak lan. Hamam tuvalet ha orada. 10 fiyat çıkasın bu arası bu tarafa. Otur lan. Hayır geçer. Bundan amacın ne evsin gitmiş. Burada otak yerler burada. O beton taşlar mı? Budak da aldık, tap vardı. Onlar orada tutuldular. Ha. Yani geldi buraya. Ha gel bunu, gel onu da bak. Oysa bu senin ya korpasına dolduruyor. Biz koşlamıyoruz. Ha onu doldurmak. Solu. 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 Bence de kalsın. Bir tosta kalsın. Bozumlu torpağı beş olur. Ha, yakışır. Kanada sen sardın. Çok da şıkkı raftan çıkardı sana. Söndürün. Çıtkaç çözmüş ha. Hemen onun bir hissiyatı kurbanı bir gırk kov sen ilame aynı var mı? Ha, bunlar diyor orada mı? Çiçeği, hala çiçeği.
Bir dayanacak. Ne yapacağız? Şirin adı. Allah köməyin olsun. Sən də özün gəldin. Allah canını sağ eləsin. Allah bu ağsaqqalların canına sağlıq versin ki. Yəni bu iş sən belə şəhid ailələrinə köməkli illər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Allah danaq qardaşın, Çingiz əminin. Yəni bütün ağsaqqalların, dadaş qardaşın, kim ki köməkli eləyir. Allah hamısının canına sağlıq versin qardaş. Sağ ol. Allah köməyin olsun. Bizim əlimizdən nə gəlirsə də yəni belə şeylər gəlir. Yəni daşsaq gətirmək. Ona zəng edirlər, nə lazımdır? Allah razı olsun, Allah köməyində olursun. Sağ ol. Gedəndə İlham əmiyə salam deyərsən, Elşənə İlham əmiyə. Allah razı olsun. Yaxşı olsun. Sağ ol, salam söylədi. Allah köməkləri olsun, Allah hamısını var eləsin. Sağ ol, qardaş. Baba burada bu iki evin için birden aldık ki. Ha, o iki ev, ha yani. İki evindi. Burada o bir ev dikəndə tabii ki bir de Gəncədən maşın gelmesin. Ha, onu da gəlir. İki evin materialı da bu ki. Rahat koysunlar, koysunlar. Sağ olun.
Salam değerli dostlarımız, hamınızı salamlayıram. Ayın 21-ci günü və ayın 22-ci günü balansımıza köçən pullar haqqında sizlərə məlumat verəcəm. Videomuz biraz gecikir, bəyəmdən qardaşımız gəlir yola salırdı. Ona görə gecikdik. Məlumat verim balansımıza köçən haqqında, balansımıza kimlər pul göndərib, kimlər vəsait göndərib. 500 rubl Yaşar qardaşımız göndərib, Allah canını sağ eləsin, Allah razı olsun. Minnətdarlığımı bildirirəm, Mələk Adəm Gülşəkər balamızın adından. Allah qorusun Yaşar qardaş. Allah razı olsun. 500 rubl Göytaylı Şamil qardaşımız göndərib. Allah canını sağ eləsin Şamil qardaş. Təşəkkür edirəm sənə, minnətdarlığımı bildirirəm. 500 rubl Bəylər dayının adından Yaşar qardaş göndərib. Lənkərana buradan qucaqda olsun salamlarımız var. 1000 rubl Ramin qardaşımız, dəyərli qardaş göndərib. Allah sən var eləsin Ramin qardaş. 1000 rubl Zav qardaşımızın adından Pənah qardaşımız göndəribdi. 1000 rubl Qara qardaşımızın adından yenə Pənah qardaşımız göndərib. 1000 rubl Sənan qardaşımızın adından yenə Pənah qardaşımız dəstək olub, Allah köməyi olsun. 500 rubl Pənah qardaşımızın adından Elman əmi göndərib. Allah sən var eləsin Elman əmi. Allah köməyində dursun. 200 rubl Könül bacımız göndərib. Allah səni var eləsin Könül bacı. Təşəkkür edirəm, Allah razı olsun. 500 rubl Hüseyin balamızın adından, Qasım əminin övladı Hüseyin balamızın adından Asif qardaşımız göndərib, Allah razı olsun. 200 rubl Məhərrəm qardaşımız göndərib, Allah canın sağ eləsin. 1000 rubl Əli Qurbanov göndəribdi. 500 rubl yenə Əli Qurbanov qardaşımız göndəribdi. Elvin qardaşımız, Gedəbəyli Elvin qardaşımızın anası Elvin balamızın adından 4000 rubl göndəribdi. Bir dənə məktəbli tələbəmiz 18 manat göndərib, Allah canını sağ eləsin. Məhərrəm qardaşımız 300 rubl göndəribdi. 500 rubl Ağsudan Zahir dayı göndərib, Allah səni var eləsin Zahir qardaş, var olasınız. Gürcüstandan 500 rubl İntizam qardaşımız, İntimaz qardaşımız göndərib, Allah var eləsin. 500 rubl yenə Yaşar qardaşımız ayın 22-ci günü göndəribdi. 30 manat Fəhmin qardaşımız və onun dostları göndərib, Allah razı olsun. Qara qardaşımızın adından 1000 rubl Ramin qardaşımız göndəribdi. 300 rubl balaca Vüsal balamızın adından Vüsalə bacımız göndərib, Allah razı olsun. 1000 rubl Sənan qardaşımızın adından Pənah qardaşımız göndərib. 1000 rubl Nurlan ananın adından Pənah qardaşımız. 1000 rubl Sevinc ananın adından Pənah qardaşımız. 1000 rubl Nuridan ananın adından Pənah qardaşımız yenə göndərib. 1000 rubl anamın adından yenə Pənah qardaş göndərib, Allah razı olsun. 1000 rubl Əli Qurbanov göndərib, Allah canını sağ eləsin. Təşəkkür edirəm. 500 rubl mənim adımdan yenə də Allah var eləsin Əli qardaşımız göndərib, Allah razı olsun. 500 rubl Zahar qardaşımızın adından Abid qardaşımız göndərib, Allah razı olsun. 500 rubl Qurban Əli baba göndəribdi. 1000 rubl Rüqəyyə balamızın da ad gününü təbrik edirik. Fərhad qardaşımızın övladı. Pənah qardaşımız 1000 rubl Rüqəyyə balamızın adından göndəribdi. 500 rubl Yusif balamızın adından Abid qardaş göndəribdi. Allah Yusif balamızın da acil şəfalarını versin. 1000 rubl Zaurun adından Pənah qardaşımız göndəribdi. 5 manat Əmrah və Yusif balamızın adından Nurlan ana göndəribdi. 500 rubl Şamil Göyçaylı yenə göndərib, Allah razı olsun, Allah canını sağ eləsin. 1000 rubl da Yevlaqlı dəyərli qardaşımız, hər evimizin seyf qapısını alan, o gün qapımızda qurban kəsdirən Ramin qardaşımız göndərib. Allah var eləsin hər birinizi, video gecikməmiş yükləyirəm, girin baxın, kanalımıza abunə olun dəyərli dostlarımız. Allah hamınızı var eləsin, Allah hamınızdan razı olsun. Bütün Azərbaycan xalqını kanalımıza dəstək olmağa çağırıram, hər kəs aktiv olsun, hər kəs kanalımızı paylaşdım, videomuzu sona qədər izləyib reklamları keçməyin dəyərli dostlarımız. Gecəniz xeyrə qalsın, canlı yayımda görüşmək ümidi ilə.